Salam dostlar, herkese salamlayıram. Bugünkü videomda Amerika'ya turist kimi gəlmək istəyənlər və ya biznes qurmaq üçün gəlmək istəyənlər və ya hər hansı bir müalicə almaq üçün gəlmək istəyənlər, yəni ki, B1, B2 vizası almaq üçün almaq istəyənlər üçün video çəkirəm. B1, B2 vizası 6 aylıq verilən vizadır və Amerika'ya turistik viza, turistik və ya biznes üçün, biznes qurmaq üçün, yəni araşdırma eləmək üçün verilən vizadır və ya hər hansı bir Allah uzaq eləsin, səhiyyə probleminiz varsa, Səhiyyə Nazirliyinin təsdiqi ilə və təsdiqi ilə verilən vizadır. B1 vizası, B1 və 2 vizası non-immigration viza, yəni immigrasiya vizası sayılmır. Çünki siz burada müvəqqəti olaraq, yəni temporary olaraq gəlirsiniz. Yəni burada əslində qanundan burada yaşama icazəsi verilmir. Amma videonun sonuna yaxın çalışacağım sizə burada yəni oturum iznini necə almaq olar, buna izah eləməyə çalışım. İlk öncə B1 və 2 vizasını necə almaq olar, onu izah edeyim. Çox məlumat axtarırdım. İlk öncə təbii ki, öz Azərbaycan rəsmi səfirliyin rəsmi saytından məlumat axtarırdım. Amma çox təəssüflər olsun ki, heç bir video, heç bir məlumat tapa bilmədim. Rəsmi sayt sadəcə mənə göstərirdi ki, yəni görüş gününə, görüşə 15 dəqiqə tez gəl və görüş üçün zəng eləmək istəyirsinizsə bu nömrəyə zəng elə. Başqa heç bir məlumat görə bilmədim burada. Nəsə, yəni başqa saytlardan, xarici saytlardan aldığım məlumatları sizlə bölüşmək istəyirəm. İlk öncə bu rəsmi sayt, yəni sizin siz Amerikaya gəlmək üçün viza görüşü, yəni B1, B2 vizası, turistik vizanı almaq üçün siz rəsmi saytə müraciət edirsiniz. Yəni Amerikanın Azərbaycandakı səfirliyinə konsulluğun usaz.usembassy.gov səhv eləmirəmsə, açıqçı da görmürəm. az.usembassy.gov saytıdır. Bu, Azərbaycandakı Amerikanın səfirliyinin saytıdır. Buradan siz yəni, viza üçün müraciət edə bilərsiniz. Viza üçün müraciət sizdən tələb olunan sənədlər ilk öncə 5-in 5-i şəklidir. Yəni, bunu viza üçün şəkil deyiləndə bütün fotoqraflar bilir, çəkirlər və siz onlayn bunu sayta yükləyirsiniz. Viza üçün şəkil və hətta özünüzdən birində səfirliyə aparacaqsınız. Sizin DS-160 deyilən bir forum var. Bu forumda hansı ki 50-yə yaxın müxtəlif suallardır. Bəziləri gülünc suallardır, bəziləri məntiqli suallardır. Yəni, sizə aid suallardır. Hamısının cavabını bilirsiniz təbii ki. Verilən suallardır və sizdən tələb olunan sənədlərin DS-160 forumunu doldurursunuz. Bir də müəyyən məbləğ var. Səhv eləməmsə Azərbaycan üçün $161 deyə $159 belə bir məbləğ var ki, hansı ki vizaya müraciət edəndə siz bu məbləği ödəmədən viza görüşünə qəbul olunmursunuz. Yəni, viza görüşünüz təsdiq olunmur. Və məbləği ödədikdən sonra sizin viza görüşünüz təsdiq olunur və viza görüşünə yəni özünüz seçirsiniz görüş gününü. Təbii ki, DS-160 formunu doldurduqdan 3 gün sonradan başlayır doldurulma, yəni görüş günü verilməsi. Görüşə gedərkən sizdən tələb olunan şeylər, yəni zaten list formasında sizə verilir. İlk öncə sizin iş yerinə pasportunuz, təbii ki, iş yerinizdən arayış, yəni həqiqətən işləyirsiniz və ya işləmirsiniz, işləyirsiniz deyə arayış istəyəcəklər, çünki işləməyənlərə viza verilməyəcək. Sonra sizdən soruşacaqlar ki, yəni ərizə ki, hansı səbəbə Amerikaya gedirsiniz, nə üçün gedirsiniz Amerikaya və sizdən soruşacaqlar bank arayışı, yəni bank hesabınızda müəyyən qədər pulunuz olub-olmaması barədə arayış soruşacaqlar və sizdən soruşacaqlar bank hesabı, Amerikada rezerv elədiyiniz otel və ya hər hansı bir tanışınızın evinin ünvanını soruşacaqlar. Çox güman ki, otel verəcəksiniz, otel ünvanı verəcəksiniz, çünki bu daha realdır. Sizdən soruşacaqlar Amerikaya gediş-gəliş biletini, biletini book eləyə bilərsiniz. Book eləmək üçün Türk Hava Yollarına eləməyiniz məsləhət görülür, çünki Azərbaycanda book eləmək olmur, ancaq bilet ala bilirsiniz. Amma Türk Hava Yollarından book eləmək olur və ya Emirates-dən book eləmək olur. Bu daha yəni, az rəsxoddur, belə deyək.
Bir de size verilen yani görüş günü barəsində verilen sənəddir ki, həqiqətən təsdiq olunur ki, sizin bu falan gündə falan saatdə görüşünüz var. Sizə belə bir şey deyim, yəni mənə əlaqədə olan uşaqlardan eləsi olub ki, vizaya müraciət edərkən yəni heç pasport sənədlərinə baxmayıblar, heç pasportlarının sənədlərini açmayıblar, viza veriblər, bir iki dənə sual veriblər, viza veriblər. Eləsi olub bütün sənədlər düzgün olub viza verməyiblər. Eləsi olub deyib ki, mən yəni yaşamağa gedirəm də Amerikaya, işləmək üçün getmirəm. Buna da viza veriblər. Yəni həqiqətən yəni bunların şeyindən asılıdır, belə deyək də. Bunların kefindən, nastroyasından da belə düzgün desək, bunların nastroyasından asılıdır ki, sizə veriləcək ya verilməyəcək. Yəni, bunu heç kim bilmir, yəni onlardan başqa heç kim bilmir, veriləcək, verilməyəcək. Təbii ki, sənədləriniz düzgün olmalıdır, amma yenə də deyirəm ki, sənədlərinizin düzgün olması o deməkdir ki, viza veriləcək ya verilməyəcək. Bunlar onların sizə inanmasından asılıdır. Əgər sənədləriniz düzgündürsə, sizin viza verilir və viza verilərkən barmaq izləriniz götürülür və 3-3 gün ərzində pasportlarınızı gedib, həmin gündə ola bilər və 3-3 gün və ya deyəcəklər sizə ki, falan günü gəlin, pasportunuzu gəlin, götürün səfirlikdən. Gedirsiniz, götürürsünüz. Və əgər viza verilmirsə, sizə təbii ki, 214 formudur səhvələmirəmsə, 214B formu var. Yəni, hansı ki, orada yazılır ki, yəni, falan səbəbə görə tam dəqiq olaraq yazılmır, amma şablon olaraq yazılır ki, falan səbəbə görə sizə viza verilmədi. Əgər sizə 214B formu verilərsə ki, viza verilmədi, sizin təbii ki, yenidən müraciət eləmə hüququnuz var və yenidən müraciət eləyərkən yəni, əvvəlkini nəzərə alsalar belə, yəni, ola bilər ki, viza verərlər. Yəni, elə bir şey yoxdur ki, yəni, yenidən müraciət eləsən də viza verməyəcəklər. Çünki verə bilərlər. Amma o da demək deyir ki, ikinci dəfə müraciətdə viza verəcəklər. Tam dəqiq, yəni, tam dəqiq heç vaxt söz verilmir. Yəni, heç kim vizaya tam dəqiq söz verə bilməz. Əgər viza verildi, siz yəni, çamadanınızı da götürürsünüz, çıxırsınız, gəlirsiniz Amerikaya. Amerikaya gələrkən biraz ehtiyatlı olun ki, hansı ki sizdən soruşa bilərlər ki, yəni gömrükdə soruşa bilərlər ki, bəs nəyə görə gəlirsən, hansı sənin adresin, hansı adresə gedirsən, orada adresi dəyişsəz, deyəcəklər ki, bəs bu oteldə siz rezerv eləmişsiniz, nəyə görə bu oteldən, otelə gəlmirsiniz, başqa adresə gedirsiniz, bunu əsaslandırmalısınız. Çalışın ki, o adresi verin, sonradan yəni, dəyişə bilərsiniz adresi. Bundan müğayət olun. Yəni, viza 6 aylıq verilir təbii ki. 1 illik viza verilir, amma 6 ay müddətində qala bilərsiniz bir dəfə girişdə. Amma elə olar ki, məsəl üçün, Amerikadan çıxa bilərsiniz, təzədən girə bilərsiniz ikinci dəfə, vizanı uzada bilərsiniz. Bu şərt deyil ki, öz ölkənizə qaydasınız, başqa bir ölkəyə gedib geri də qayda bilərsiniz bura. Və bura gəldikdən sonra sizə deyim ki, ev tapmaq üçün, yəni otel tapmaq istəyən təbii ki, tapa bilər onlayn. Ev tapmaq üçün də tanışınız varsa, tanış vasitəsində tapa bilərsiniz. Tanışınız yoxdursa, ilk öncə məsləhət görərdim ki, Craigslist-ə baxasınız. Şeyli durumlar olur, yəni o, hər hansı bir mənküm məsəl üçün. Mən paylaşmıram, amma ya məsəl üçün iki bir durumum varsa birini paylaşa bilərəm ki, yəni gəlsin bir nəfər qalsın, pulunu al. Bir ay qalsın, bir həftə qalsın, fərq eləmir. Yəni pulunla. Eləsi var ki, məsəl üçün ailələr var ki, saxlayırlar. Ya da ki, sizə məsələt görürəm. Craigslist-in, yəni sayt çox böyük saytdır. Bütün şəhərlərə, Amerikanın bütün ştatlarında var, ştat və şəhərlərində istifadə edə bilərsiniz. Və ya sizə Airbnb tövsiyə edirəm ki, Airbnb də daha yaxşıdır. Çünki həm daha yaxşı deyil, biraz bahadır. Amma yəni işlək saytdır. 100% qəşəngdir, yəni istifadə eləmək olar. Və ya, məsəl üçün, bura Los Angeles-a gəlmək istəyənlər yəni, mənlə də alaqə saxlaya bilərlər, köməkli göstərə bilərəm. Yəni, Azərbaycanlı var burada, bu işlə məşğul olan Rəşad adında, ona da müraciət edə bilərsiniz, o da köməkli göstərə bilər. Yəni, bu tərəfə gəlsəniz, yəni ondan narahat olun. Və Amerikaya gəldiniz və siz Amerikada işləmək istəyirsinizsə, burada işləmək üçün ilk öncə sizə qeyd edeyim ki, social security number lazımdır. O yoxdursa siz heç bir yerdə işləyə bilməzsiniz. Amma heç bir yerdə işləyə bilməzsiniz dediyimdə, yəni daimi olaraq işləyə bilməzsiniz.
belə işləyə bilərsiniz. Məsələn, restoranda, tanışın mağazasında, yəni hər hansı bir yerdə işləyə bilərsiniz tanışdığınız. Yoxsa belə çox çətindir ki, iş tapasınız, işləyəsiniz. Çünki miqrasiya buna icazə vermir. Əgər iş tapdınız, işlədiniz, xoşunuza gəldi, Amerikada qalmaq istəyirsinizsə, bunun üçün vəkil tutmalısınız ki, 6 ay müddətini biraz artırsın. 6 ay müddətini artırmaq üçün də vəkil sizdən yəqin ki, pul istəyəcək. Bunu vəkillə danışırsınız, mənlik bir şey deyil. Ya da ki, özünüz bacarırsınızsə, məhkəməyə müraciət edirsiniz və məhkəməyə müraciət elədikdən sonra, yəni təsdiqi aldıqdan sonra, yəni təsdiq deyəndə müraciətin təsdiqini aldıqdan sonra siz burada qala bilərsiniz. Yəni ölkədən çıxmağa ehtiyac yoxdur. Yəni müddətiniz bitsə belə, yəni ölkədən çıxmasanız da belə, yəni siz deyə bilərsiniz ki, mənim işim proseslərdir. Əgər uşaqlarınız varsa məktəbə qoya bilərsiniz. Evladınızı yəni tam rahatlığından məktəbə aparıb yerləşdirə bilərsiniz və pulsuz təhsil ala bilərlər. Sığortadan istifadə edə bilərsiniz. Pulsuz sığortalar var ki, dövlətin yəni işdə hər ştata görə ayrı-ayrı sığortalar var. Bunlardan istifadə edə bilərsiniz. Sonra siz istifadə edə bilərsiniz, school buslardan istifadə edə bilərsiniz, yəni məktəbin 2 mile, yəni belə deyək də, yəni məktəbin ətrafında 2 mile uzaqlıqdan hər yerdən, hər yerə yəni çatdırır pulsuz olaraq school bus. Və bu qədər, əgər evladınız varsa, yəni burada uşaq olarsa, yəni siz burada olduğunuz müddətdə uşaq burada olarsa, evladınıza vətəndaşlığı veriləcək, Amerika vətəndaşlığı və evladınıza vətəndaşlığı verildiyi təqdirdə siz desəniz ki, mən Azərbaycana qayıdıram, o evladınıza görə sizə green card veriləcək, bunu nəzərinizdə saxlayın. Bu qədər, Amerikaya gələndə nələr edilməlisiniz, bunlara diqqət edin. Və əgər ölkədən çıxsanız, ikinci dəfə qayıtmaya bilərsiniz bunu, yəni ölkədən çıxsanız, əgər qayıtmaya bilərsiniz, çünki mənim bir tanışım var idi, dediyim kimi, Azərbaycandadır indi. İkinci dəfə Azərbaycana getdik və geri qayıdanda New York-dan qaytardılar ki, bəs kompüterini yoxladılar və Amerikada orada Facebook-unu yoxladılar ki, yazmışdı ki, Amerikada, Bostonda yaşayıram, mənlə bir yerdə qalırdı, bir research yerdə qalırdıq. Yəni, o qaytardılar, yəni adını çəkməyəcəm, sadəcə yəni, bunlardan ehtiyatlı olun ki, belə bir problemlə qarşılaşmayasınız. Çünki elə vaxt olur ki, bunlar da yəni, immiqrasiyaya kim gəldiyinizi düşünürlər və gömrükdən geri qaytarırlar. Yəni, ona görə deyirəm ki, biraz ehtiyatlı olun belə şeylərdə. Bu qədər, özünüzə yaxşı baxın. Növbəti videom təhsil barədə, Amerikada təhsil barədə olacaq. Hələlik sağ olun, çox sağ olun.